Salam, hər vaxtınız xeyir olsun əziz futbol sevərlər. Qaraçıqır Avroliqadayıq. Günün ikinci maçıdır. Araz və Qarabağ komandaları qarşılaşır. Artıq hakimin də start fiti səsləndirirlər ki, komandalara uğurlar arzulayır. Bol qollu, haqlı ədalətli, gözəl bir maç diləyi ilə. Yehtərlə sizləri tanış edək. Deməli, Qarabağ komandasına yehtəri belədir. Qapıda Vahid, Araya, Nahid, Əşrəf, Hüseyin, Əhməd, Kənan. Daha doğrusu Araz komandasına yehtəridir bu. Qarabağ komandasına isə yehtəri belədir. Qapıda Xanış, Elmar, Tural, Acıyev, Vəli, Elvin, Xəyal. Meydanda göylü formada mübarizə aparır Qarabağlılar. Ağlı qaralı formada isə Araz komandası. Hüseyin sağsına doğru ötürmə. Xanış qəbul etdi topu. Zalaciyev auto yollandı top. Vəli. Vahid. Qapıya doğru zərbə. Vahid dəf edir. Daha bir zərbə gəldi. Top qapıdan yan keçir. Kənan sağsına ötürmə. Dən Kənan. Hüseyin. Və out. Tural. Elmar qayda pozulmuyor var kimi ikinci onlara qarşı. Daha bir zərbə Xanış qapısında diqqətlidir. Su yerində. Vahid. Hüseynin önünə doğru ötürmə. Auto yolanda. Elmar. Vəli out. Ben de hoş geldiniz. Xanış yanda Vəli ilə oynadı. Elmar kullanmasına imkan vermədilər. Elmar. Elmar ötürmə gəldi. Zərbə indirilir və gol. Hesab asılır maçda. Qarabağ komandası tərəfindən 1-0. Allah qız. Ne indirirsiniz ey qardaş? Ne qırdı bu?
Kenan. Araya. Xanış uzaqlaşdırdı topu. Birinci oyunu canlaşanmadı. Elmar. Sərmə meydan sahasına ötürmə gəldi. Kenan qarşıladı gəlişinə. Elmar. Qarşı alınmaz. Raket göndərdi qapıya. 2-0. Maçın 6-cı dəqiqəsində keçdi alarkən Elsaf fərqi topa qalxır. Vahid. Araya. Am edə bilmədi topu. Dabir Reyd. Vahid dəf eləyir. Vəli. Vəlinin zərbəsi Arayadan toxunuşlar korner. Vəli. Korner. Sürmə zamanı səhv. Sərmə zərbəsi yerinə yetiriləcək. Hüseyin. Araya. Arayanın zərbəsinə blok qoyulur. Əşrəf yan xətdən top meydana daxil edir. Türməyə keçmədi. Güncdən zərbə. Davi korner. Türmə zamanı səhvə yol verildi. Əksin məmləsi Kenan təzyiqi amansız şəkildə idi və zədə alır burada rəqibi. Qapının boş olduğunu görür Xanış son anda çatdırdı özünü. Arayanın ötürməsi, yenidən korner. Əşrəf itirir topu, Elmar sürətləməyə çalışır, sol cinahda keçdi bir rəqimini. Ötürməni qarşısına aldı Kenan. Zərbə və gol! 3-0. Elvin dublə imza atır. Özünün ikinci, komandasının isə 3-cü qoluna imza atdı. Qarabağ 3, Araz 0. Əşrəf. Elmarla amansız mübarizə. Əşrəfin zərbəsi Xanış. Yaxın güncü bağladı yenə. Kim davam deyir. Qarabağ reallığı üçün Valaziyev sərf indirilir və qapıcı yerində top gəldikdə bildirəcəyəm. Daha bir zərbə. Hüseyin out. Türmə keçmədi. Bir daha yeni gələnlər nəzərinə çatıraq. Qaraçuxur Avroliqa turnirindəyik. Günün ikinci qarşıdurması da Qarabağ komandası 3-0 hesabı ilə öndədir. Azmaki ilə mübarizədə Elvin
Üdrəti bir qədər. Əşrəf. Zərbə. Toxunuş var rəqibdən. Korner. Dabrətünə gəldi. Elmar. Sərvətdən yəni keçir. Vahid. Araya. Arayadan ötürmə sağsına. Kənan. Hüseyin. Araya topu qəbul edir. Sıyrıldı bir rəqibindən. Baxır qapıya zərbə mövqeyi axtardı. İmkan verməlilər. Yaxşı fırlanırdı əslində, amma Elvin macal vermədi. Aman vermədi. Canlı yayımı paylaşaq, bəyəni dəstəyimizə sirkəməyin yoldaşlar, dayanmayın. Hüseyin. Out. Time out. YouTube kanalında paylaşılacaq. Bildirəcəm arada. Kolaziyev. Elvin. Geriyə çəkildi Vəli. Arayadan təzyiq var Vəliyə qarşı. İtirmədi topa. Xanış. Yenidən Vəli. Xanış. Üzünə Kolaziyev. Səviyyəsiz ranlıqdı topa. Həri. Leon Raus'un templiği. Evet. Ondan dağılıyor. Sən bilsən ki, olan nə varsa onu deyirəm. Ölümlə fərqi yox idi belə dəhşət, amma templiği. Elvin top qapdan yana keçir. Xanış yerində. Oldu da yəni girdim axı. Alınmadı. Kim nəvəsi? Nə bilim kimdir adı. Oyuncu da gətiriblər. Kolaziyev. Geriyə çəkildi. Oyunda zadına göre. Kolaziyev. Zərbə qapının üzərindən keçdi. Bəyəni paylaşmışsınız azanlar. Vallahi bağlayacağım. Boş-boşuna burada sizlə danışıram. Bir dəstək yoxdursa ortada. Hüseyin. Solsuna Əşrəf. Zərif indirdi. Blok qoyuldu. Əhməd. Türmə. Əşrəf istiqamətində. Hüseyin. Elvin. Out. Araya. 2 nəfərin atəsindən sıyrıldı. Bir Zidan sayaq dönüş gəldi arayadan. Qara Zidan. Buna keçmir. Burada vurmayayım da sizinlə danışıb. Hər bir dəstəyimiz yoxdursa, bir matımız, bəyənimiz lazım deyə
Valla. Olmayacaqsa mən bu canlı yayın yalın asırım bura bəzək kimi. Araya zərbə indirdi və qapısı yerində. Allah. Elmarın da zərbəsi qapıdan yan keçdi. Bu gəlmişsə çıx canlıdan. Teşekkürler Şirinov Muri hediyeler için. Canlar teşekkürler. Ettiğin ağlar içerisinde yerdeydi. Hücum devam edirdi. Hakim oyunu saxlamadı. Oyunları nümayiş etdi. İzləyirlər boş beşər. O qədər mən izləyicim var ki, yeməyini falan yeyi oturur baxır. Və vara müraciət olunur. Və vara müraciət olundu. Etirazlar əvəz yerə idi. Qalkiper Xanışın əlində top cəlmə meydansasının daxilində daxil olur. Daxilində toxunur əlində. Elmarın zərbəsinə blok. Out. Bəli. Daha bir zərbə və daha bir blok. Oy. Bəli. Elmar. Maç intriga aparır. Elvin. Oturmasın kanal çatmadı. Kendisi yoldaşlar. İşrəf. İşrəf. Elvindən təzyiq var idi ama İşrəf sıyrıldı bir rəqimdən. 3 rəqimdən sıyrılar. Oy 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 oy. El verdi görüşdü. Elvin. Rodrigalı. Xanış. Afrikanski bir reyd gəldi Xanışdan. Oy oy oy. Xanış çatdırdı özlə. Xanış Azərbaycanlardan keçib artıq Afrikalılara fintlər edir. Teşekkürlər Teşkinə var. Elfin. Turamaz yerimiz arası baxın yaşasın. Konferansın birinci turu demək tutardı. Uzun, yaxşı qızım, yox. Kenan. Evet. Ayara. Belə ikisi şunlaşır. Qısa fasilədən sonra növbətçilə görüşmək bilgilə elə deyirəm. Bir daha vaxtınız xeyir olsun əziz futbol səfərlər artırmasın. İkinci hissəsi start götürür. İlk hissəni Qarabağlıların 3-0 hesabı üstünlüyü ilə yekunlaşdırdıq. Arazla mübarizədə. O görə ikinci hissədə
Aras komandası buraxılan qollardan birini və ya bir neçəsinin əvəzinə çıxa biləcəyini. Xeyal. Elvin. Araya. Çatdıra bilmədi özünü ama qaydan topa. Əşrəf. Salmaz zərbə indirərək buraxılan qollardan birinin əvəzinə çıxır. Bu aksi. Allah. Alt. Roksin. Bitirmə. Araya Elvinə təzyiq var. Roksin topladı. Araya ötürməsi qarşılandı. Bilim. Bizdə. Axırıncı. Əhmədə bax. Elvin iti bucağına qüvvətli zərbə endirmişdə dirəkdə meydan tərk elədi. Əşrəf. Əşrəf. Sol zanlı ötürməsi Əhməd və topladı. Elvin. Adaşı ilə oynadı. Xeyal. Mübama çatmadı top. Out. Araya zərbəsi dəf olunur. Bizə də məcbur edəsdik. Gəlmirsə bunu bağlayayım mən. Çənəm onsuz da yorulub bugün 8 saat. Əşrəf. Blok qoyuldu. Out. Elvin. Elvindən top ikisi var. Əhməd. Sağızına Əşrəf. Araya. Roksin sağ sınaqdan çıxır. Roksin özü zərbə indirdi top qapıdan yan keçdi. Kenan. Su yerindədir. Elvin. Bir reyd gəlir ondan. Zərbəyə blok. Əhməd, Kenan. Pozulmayıb mı qayda? Bax, qol olsaydı vara baxacaqı mütləq. Elvindən daha bir zərbə. Vahid imkan vermədi. Əksi məmləsi. Araya. Araya. Topu sal araya.
Qapıya. Xəyal. Sağızına Elvin. Hayda pozulub Elmara qarşı. Faul. Hayda. Qüvvətli zərbə, qapıdan yan keçir. Roxin. Ötürmək kəsməyir. Alt. Aha. Roxin orada etirazları bildirir. Desən hakimi eləmişdim, düzdür, amma dəymədi deyir. Oy oy oy, bir anlıq Vahid ayaq saydığını itirmədi. Araya bitirdi topu. Faul. Faul. Roxin topun yerisində. Türmə. Hüseynin zərbəsi əvvəldən top meydanı tərk edir. Korner. Hüseyin. Out. Roxin. Sol sınağı. Kenan. Kenan! Kenan! Kenan'ın zərbəsi zamanı araya girir araya. 3-2. Yüngül toxluş edir araya. Bir anlıq Alkiperin fikrini yayındırır o toxluşla. Sanış. Yaxşı ötürməkdə Elvindən Elvinə. Elvin. Out. Araya. Out. Çalacıyev. Roxin. Pressing təbrik edir. Oy oy oy, refleksə gəl. Xanışdan. Çalacıyev sağ Elvin. Out. Araya. Olan deyir, hakimin məşğul hədəfimiz yoxdur. Out. Roxin, sol sınağa. Kenan. Roxin. Araya düşünmüşdü, amma yuvanına çatmadı top. Roxin. Blok qoyulur Roxinin zərbəsinə. Roxin. Araya. Hüseyin ve 3-3. 3-3. Hesap beraberleşir.
Roxin. Uzun ötürmə arayadan başlıq zərbə. Uğursuz həmlə oldu. Roxin out. Şref. Hacıyev və faul. Hacıyev olur. Və oyun qızışır. Hacıyev qüvvətli zərbə endirir Vahid. Qarşıladı araya. İmkan vermədi topun meydana tərk etməsinə. Vahid. Qüvvətli zərbə gəldi və yaxın küz bağlamış. Uzun ötürmə. Ayda adı da yadımlar çıxdı buna. Rox. Qeyri-dəqiq zərbə endirir. Hesabı 3-3. Qarabağ və Arazbaşı komandaların mübarizəsində və faul qərarı gəlir. Hüseyin. Sazna. Roxin. Top qatlayan keçdi. Bəli. Hacıyev kəsmir ötürmə. Araya. Hüseyin yan xəttinə top meydana daxil edir. Dəfə out Qarabağ komandasında. Hacıyev. Bitirir top Hacıyev. Kənandan sağsına. İşrəf. Yaşlılar yaşandı. Elmar. Vəli. Altı yollanır top. Araya. Bu dəfə girə bilmədi araya. Alınmadı cəhd. Əşçü məmləsi yenidən Arazbaşı komandasından. Hacıyev. Qarabağlardan hücum əmləsi. Hacıyev. Roxdan blok gəlir. Əşrəf yaxşı aldı. Amma zərbəsinə blok qoyulub. Yenə Əşrəf. Çıxa bilmədi. 2 nəfər hərəkəsini açıb qalxdı. Resmi qayda ponsu yoxdur. Elmar. Zərbə qapdan yana keçdi. Elmar yerdə qalıb. Nə oldu? Oyuna davam. Roxin. Və Kobud səhv. 4-3. Hacıyev səhnəyə çıxır. Əff etmir. Bağışlamır bu səhvi. Qarabağ yenidən önə çıxır. Cüzdən zərbə. Time out. Time out yeşunlaşır. Yenidən oyuna davam.
Roxin'dən keçmir. Və Vahid. Kənan. Arayadan sağsına. Əşrəf Hüseynlə oynadı. Roxin. Kənan önünə doğru ötürmə. Araya. Out qazanırlar. Elvin. Elmar. Top itkisi var indi Qarabağlardan. Ekstrem şansı. Baş tutmalı. Elvin. Out. Travasiyev. Zərbə o qədər də qüvvətli alınmalı. Roxin. Öndəki aranca formalı. Kənan. Əşrəf. Hüseyn. Əşrəf. Out. Roxin oynadı yanda. Cəxan ötüm Araya. Araya artıq futboldan başqa judo, güləş fənləri başladı Araya ilə Xəyalın arasında. Arayanın xəyal etdiyi bu deyildi xəyallar mübarizəsi məncə. Amma elə alındı təəssüf. Roxin. Sürmə keçmədi Elvindən. Roxin cüssəsi ilə rəqibini qarşısına alır. Və out. Araya. Roxin. Travasiyev. Elvin. Elmar yenidən Elvin. Top qapıdan yan keçir. Elvin. Araya. Faul yaradacaq. Asilə yorulmur amma. Olmayanda artıq mənası yoxdur. Yoruluram mənası olaraq. Elmar. Elmarın zərbəsinə blok. Roxin rəqibinə qaydalar çərçivəsində topu alırsa ötürmə. Vəli qarşıladı. Roxin. Elmar. Faul. Rock. Roxin. Sağ oynadı Əşrəf. Kənan bitirdi topu. Travasiyev Vəli ilə oynuyor. Vəli.
Və beləliklə hakimin final fikri səsləndirilir. 4-3 hesabı ilə bu maç bitir. Artıq hər iki maç maraqla bitdi. Biri 5-4, biri 4-3. Çəkişməli mübarizələr oldu. Biz də reportajımızı bu maçdan sonra çatdırıq. Oyun boyunca istəməliydim ki, əslində Zeydər Hüseyn növbəti maçda görüşmək ümidi ilə. Hələlik.